Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Naxçıvan Muxtar Respublikası üzrə baş idarəsinin rəisi polkovnik Mirzə Cəlilov tutduğu vəzifədən azad olunub. Onun yerinə isə polkovnik Elmar Tağıyev təyin edilib. O, bu müddətə qədər səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətində müxtəlif vəzifələrdə çalışıb və 2019-cu ildə ölkə prezidentinin sərəncamına əsasən 3-cü dərəcəli vətənə xidmətə görə ordeni ilə təltif edilib. Qeyd edək ki, prezident İlham Əliyev aprelin 8-də Naxçıvan Muxtar Respublikasının səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin ləğv edilməsi ilə bağlı fərman imzalayıb. Xidmətin əsasında səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Naxçıvan Muxtar Respublikası üzrə baş idarəsi yaradılıb.